Riyakar nədir? Riyakar budur ki, elədiyi əməllər onun ruhunda dəyər kimi formalaşmayıb. Bu adam riyakardır artıq. Məsələn, namazı cəmaət içində hallan qılır, tək olanda halsız qılır. Bu deməkdir ki, Allahla ünsiyyət bunun qəlbində dəyər kimi formalaşmayıb. Buna lazımdır ki, insanlara göstərsin ki, mən Allahla yaxşı ünsiyyət qururam. Bu həqiqətdə Allahla ünsiyyət qurmayıb. Bu sadəcə o ünsiyyəti insanlara göstərir və insanların gözündə belə formalaşsın ki, bu mənəvi insandır, bu yaxşı insandır, bu dinə çox bağlı insandır, Allah adamıdır, övliyadır və s. və s. şeylər. Bunun üçün həqiqətən Allahla ünsiyyət qurmaq mühüm deyil. Əsas odur insanlara inandırsın ki, mənim Allahla ünsiyyətim yaxşıdır. Riyakar budur. Bu niyə olur? Bu ona görə olur ki, Allahla ünsiyyət qurmaq bizim ruhumuzda dəyər kimi formalaşmayıb.